Sonda. Bugün asan xidmətin 8 yaşı tamam olur. Bu illər ərzində 20 asan xidmət mərkəzi insanların xidmətində olub. Mərkəzdə müxtəlif dövlət orqanları, həmçinin özəl şirkət və müəssisələr tərəfindən ümumilikdə 300-dən çox xidmət göstərilir. Keçirilən rəy sorğularına əsasən vətəndaşların xidmətlərdən məmnunluq əmsalı 99,5% təşkil edib. 2021-ci ildə Bakıda daha 2 asan xidmət və 1 asan kommunal mərkəzinin açılışı planlaşdırılır. Bu illər ərzində 41 milyondan çox müraciət qəbul edib asan xidmət mərkəzləri və bu il daha 4 mərkəzimiz açıldı. Balakəndə, Tovuzda, Kürdəmirdə və Ağcabədidə. Bununla da mərkəzlərimizin sayı 20-yə çatdı. Gəncədə və Sumqayıtda növbəti asan xidmət mərkəzləri, eyni zamanda Lənkəran, Səlyan və Naxçıvanda yeni asan xidmət mərkəzləri inşa olunur. Hörmətli tamaşaçılar, xəbərlərdən bu saata bu qədər. Biz gecə yarısı yenidən görüşəcəyik.